orada enəndən sonra təbii ki, özünə nəzarət eləməlisən. Məsələn, mənim komanda yoldaşım oldu. Everest zirvəsini çox uğurlu başa vurdu. Ancaq o çadıra dönəndən sonra mən gördüm ki, onun vəziyyəti yaxşı deyil. Mən ona çay, su təklif elədim. Hətta baxmayaraq ki, özüm də zirvədən düşmüşdüm. Onunla biraz zaman keçirdim. Mən sonra gördüm ki, bu insanda nəsə bir dəyişiklik baş verir. Mən gördüm ki, o panikaya başladı, onun əli, ayağı əsdi və onun bütün bədəni şişməyə başladı. Şəkəri də tənzimləmək mümkün deyil. Və onun bədənində elə bir proses baş vermişdi ki, artıq onu helikopterlə gəldilər və oradan xilas etdilər. Yəni, nə demək istəyirəm, sənin orada bədənin nəyə necə reaksiya verəcəyi bilinmir. Hətta sən 100% sağlam olsa belə. İkinci bir məsələ, mən oradan enəndən sonra mənim o gördüyünüz o ən məşhur şəklimdə əslində özümü yoxlamaq üçün idi ki, görün mənim üzüm. Çünki heç kəs yox idi ki, soruşum mən necəyəm. Dedim, bir baxım görün mənim vəziyyətim necədir və mən hal-hazırda hansı vəziyyətdəyəm. Baxdım ki, yox. Üzümdə yanıq var, çat var və s. və l-axır. Amma mən yaxşıyam.